Sərbəst toplaşmaq azadlığı haqqında qanuna dəyişiklik edilməsi təklif edilir. Hüseyn Abdullayevə yeni ittihamlar irəli sürülüb. Aşba Azərbaycanla bağlı korrupsiya hesabatını 123 səslə qəbul etdi. Axşamınız xeyir. Mikroskop Media günün xəbərlərini təqdim edir. Bu gün Avropa Şurası Parlament Assambleyasında Azərbaycanlılar rüşvət almaqda şübhəli bilinən üzvlərlə bağlı hazırlanan hesabatın müzakirəsi keçirilib. 219 səhifəlik hesabat 123 səslə qəbul edilib. 9 nəfərin əleyhinə səs verdiyi hesabat 10 ay ərzində hazırlanıb və bir çox deputatın Azərbaycandan bağlı hədiyyələr qəbul etdiyi qeyd olunur. Baş prokurorluq, vergilər və daxili işlər nazirləri Hüseyn Abdullayevin həbsi ilə bağlı birgə məlumat yayıb. O, vergidən yayınma maddəsindən başqa dələduzluq, hədə-qorxu ilə tələb etmə və eyni əməllərin xeyli miqdarda əmlak əldə etmək məqsədi ilə törədilməsi maddələri ilə də ittiham ediləcək. Yeni ittihamlar Autist uşaqların reabilitasiyasına kömək İctimai Birliyinin sədri Elnur Məmmədovun şikayəti əsasında elan edilib. Elnur Məmmədov iddia edir ki, keçmiş deputat onu və ailəsini təhqir edib və hədə-qorxu ilə ondan hər ay 6000 manat pul ödəməsini tələb edib. Azərbaycan Prezidenti sərbəst toplaşmaq azadlığı haqqında qanuna dəyişiklik edilməsi üçün Milli Məclisə təklif göndərib. Layihədə təklif olunur ki, qanunun 8-ci maddəsinin 8-ci hissəsində fövqəladə sözündən sonra və ya hərbi sözlərə əlavə edilsin. Layihə qəbul olunarsa, yığıncaqlar, mitinqlər, nümayişlər, küçə yürüyüşləri və piketlərin keçirilməsi təkcə fövqəladə vəziyyət yox, eyni zamanda hərbi vəziyyətin də qüvvədə olduğu müddətdə məhdudlaşdırıla biləcək.